Bərdə Regional Mədəniyyət İdarəsi Şəhid Fərahim Quliyev adına Bərdə şəhəri 2 nömrəli uşaq musiqi məktəbinin yetirməsi mən Pərvaz İbrahimli. Bugün 10 may ümumilli liderimiz Ulu Öndər Heydər Əliyevin doğum günü münasibəti ilə ümumilli liderimizə həsr olunmuş musiqisi Kamal müəllimə, sözləri Leyla xanım Əliyevaya məxsus Elegiya əsərini sizlərə təqdim edirəm. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı? Könül candan. Azərbaycan. Azərbaycan. Kanadım olsaydı benim, ben senin yanına uçardım hemen. Ellerim eline tokunan kimi, sen yeryüzüne kaytarardım ben. Ellerim eline tokunan kimi, sen yeryüzüne kaytarardım mı? Dinle yüreğimin gam güssesini, ben yaxşı bilirim ayrılığı nedir. Küləklər könlümün buna ləsini, aşkı kainata yaya bileydi. Hey, küləklər könlümün buna ləsini, aşkı kainata yaya bileydi. Bulut karvanına koşulup gelin, axtarma sana. Ben sensiz kalanlar her öten günüm, sensiz nece geçir danışım sana. Dön geri kalbimde yer sakla yaram, zulmet gecelerim döner sabaha. Gedəsən daha oymaram heç yerə, gedəsən daha. Yaşadır gür nefesini, sensiz her bir anın öz hasreti var. Mukaddes sesinin hatiresini anlada bilir mi çağlayan çaylar? Mukaddes sesinin hatiresini anlatabilir mi çağlayan çaylar?
özümdə saxlayım necə Öcüzə yaratmaq gəlmir əlimdə Parçalan ey zülmət, çəkil ey gecə Günəşə boğuşmaq istəyirəm mən Parçalan ey zülmət, çəkil ey gecə Günəşə qovuşmaq istəyirəm mən Bulut karvanına qoşulub gəlim Axtarmarayım qovuşum sənə Mən sənsiz qalanlar hər ötən günüm Sənsiz necə keçir Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.